Heydər Əliyev mərkəzində məşhur hindistanlı yoga ustası və mistik Sadquru Safe Soil, torpağı qoruyaq şüarı altında mühazirə ilə çıxış edib. Tədbir çərçivəsində Hindistanın mahnı və rəqs qrupunun ifasında maraqlı konsert proqramı təqdim olunub. Məşhur hindistanlı yoga ustası Sadquru ötən ay torpağın qorunması uğrunda qlobal kampaniyaya start verib. Bu məqsədlə başlayan 100 günlük səyahətində motosikletlə Avropa, Mərkəzi Asiya və Yaxın Şərqin 26 ölkəsini, ümumilikdə 30 min kilometr məsafəni qət edəcək. Yol boyu ətraf mühit müdafiəçiləri ilə görüşəcək. Birmingham, London, Amsterdam, Berlin, Praga, Viyana, Lübliana, Roma, Cenevre, Paris və Brüsseldə olan Sadqurunun növbəti dayanacağı isə paytaxt Bakı oldu. Məşhur yogin əvvəlcə Heydər Əliyev mərkəzində mətbuat nümayəndələri ilə görüşdü. Onların suallarını cavablandırdı. Sonra Sadqurunun Safe Soil, torpağı qoruyaq şüarı altında mühazirəsi dinlənildi. Sadquru bildirdi ki, bizim məqsədimiz, missiyamız torpağın sehrini yaşatmaq üçün insanlığı birləşdirməkdir. Hindistanın Azərbaycandakı səfiri Bavitluq Vanlalvavna da Sadqurunun mühazirəsi barədə məlumat verdi. Məşhur yoginin gələcək nəsillər üçün ətraf mühiti qorumaq məqsədi ilə atdığı bu addımı təqdirə layiq kimi dəyərləndirdi. Bildirdi ki, əslində təbiəti, torpağı qorumaq hər kəsin borcudur. Bəşəriyyətin bir çox bəlalardan xilası məhz ətraf mühitin müdafiəsindən keçir. Sonra layihə çərçivəsində Hindistanın mahnı və rəqs qrupunun ifasında maraqlı konsert proqramı təqdim olundu. Qeyd edək ki, məşhur yoginin may ayında Birləşmiş Millətlər Təşkilatının Səhralaşma ilə Mübarizə Konvensiyasına üzv ölkələrin konfransının 15-ci sesiyasında çıxışı da gözlənilir. Elə həmin ay Sadquru Davosda Dünya İqtisadi Forumunda dünya liderlərini öz ölkələrində torpağı məhv olmaqdan xilas etmək üçün fəal hərəkətə keçməyə çağıracaq. Ayşən Bəşirova, Qəhrəman Məmmədov, Mədəniyyət Xəbərləri.